İt dişləmələri barədə xəbərlər demək olar ki, mütəmadi gəlir. Təkcə ötən il Respublika ərazisində ümumilikdə 35548 heyvan dişləməsi qeydə alınıb ki, onlardan 30289-u itlərin hücumlarına məruz qalanlardır. Hələ küçələrdə sahibsiz itlərin çox olması insanları qorxuya salır. Heyvanların mühafizəsi İctimai Birliyinin sədr müavini Fərid Mansurov isə deyir ki, buna səbəb heyvanların mühafizəsi ilə bağlı qanunvericiliyin olmamasıdır. Mən bir neçə insan tanıyıram ki, evində it saxlayır, it balalayır, daha sonra onun balalarını biraz böyüyəndə kiçiyə atır və biz bunları heç cürə cəzalandıra bilmirik. Əlimizdən gələn şey ancaq ictimai qınaqdır, çünki müvafiq qanunvericilik yoxdur. Baş verən it dişləmələrinə gəldikdə Fərid Mansurov hesab edir ki, buna bəzən zərər çəkmişin özü səbəb olur. Həmən şəxs, həmən uşaq, həmən yetkin şəxs o kiçik itini ya daşlayıbdır, ya döyübdür, ya qovubdur və özü provokasiya edib ki, həmən heyvanın digər yolu qalmayıb ki, özünün müdafiə naminə həmən insana hücum çəksin. Sahibsiz küçük heyvanlarını bir çox iri şəhərlərdə belə görmək mümkündür. Lakin onların vaksinlərini bilqalanması insanlar üçün təhlükəsiz olmasına rəvac verir. Bizdə isə belə təcrübənin geniş tətbiq edilməməsi sahibsiz itlərin aqressiv olmasına, quduzluq kimi xəstəliklərin yayılmasına səbəb olur. Aqrar Xidmətlər Agentliyinin sədr müavini Bayandır Rızayev deyir ki, buna səbəb həmin heyvanların yırtıcılarla qarşılaşmasıdır. Ağız suyu vasitəsilə deməli, vəhşi heyvan yoluxdurur ev heyvanını, bir həftə 10 gün müddətində inkubasiya dövrü gedir və yoluxmuş heyvan artıq quduz sayılır. Quduzluq xəstəliyinə yoluxmuş it, istərsə digər heyvanlar, istər çaqqal, istər meşə bir heyvanı qarşısına çıxan hər bir maneə, istər insanlara, istər heyvanlara, istər hər bir canlıya, hətta belə desək, qarşısına çıxan dəmir parçasını belə dişləməyə qadirdir. Quduzluq xəstəliyinin qarşısını almaq üçün qurum tərəfindən qabaqlayıcı addımlar atılıb. 2020-ci ildə 236 min sahibli it peyvəndlənib. Eləcə də vəhşi heyvanlara 87400 miqdarında olan aldadıcı yemlərlə peyvənd işi həyata keçirilir. Bu da əvvəlki illərlə müqayisədə öz nəticəsini verib. Belə ki, 2019-cu ildə 39 quduzluq hadisəsi baş vermişdirsə, 2020-ci ildə bu rəqəm 7-yə düşüb. Sığınacaqlar Aqrar Xidmətlər Agentliyinin baytarlıq idarələri tərəfindən tam nəzarətdə saxlanılır və müvafiq qaydada saxlanılan heyvanın sayına uyğun olaraq peyvənd vasitələri ilə təmin olunur və peyvəndlənməsi işləri həyata keçirilir. Sığınacağa götürülən itlərin əksəriyyətinə peyvənd vurulur, reabilitasiya olunur, qısırlaşdırılır, bilqalanır. Bundan sonra ya sahibləndirilir, ya da ki, yenidən küçəyə buraxılır. Bizim qulağımdakı birka onu bildirir ki, həmən it qısırlanıbdır. Bütün peyvəndləri vurulub və insanlar üçün heç bir təhlükə daşımır. Qısırlanmış heyvanlar, onlarda hormonal fon endiyinə görə, onlar eyni zamanda da heç bir aqressiya nümayiş etdirmirlər. Küçədə qarşılaşdığınız bilqalanmayan sahibsiz itlərlə bağlı isə sığınacaqlara, icra hakimiyyəti orqanlarına, eləcə də ərazi mənzil kommunal təsərrüfat birliyinə müraciət edə bilərsiniz.